Musa peygamber üzüntü dalla ha. Dedi ya Rabbel alemi dedi buyur. Bir əməl dinən ki onu edeyim məndən razı qalasan. Yola nədir? Dedi ki mənim razılığım Musa. Dedi bəli. Sənin narahatlığındadır. Sənin narahatlığındadır. Dinləcədə yəni. Haçan ki narahatsan, yorulursan mənim yolumda, o an mən səndən razıyam. Haçan ki sən özündən narahatsan, mən səndən razıyam. Yolu. O qədər yorulmuşuq ki həyatda. Bu dünyanın hər şeyi yorulmaqdır. İstirahət deyirik qayda. Yorulduq istirahətdən. Bunu bilmirəm, bu rahatlıq hardadır. Bu dünya, belə başa düşmüşəm rahatlığı deyilən bir şey. Elə belə nisbi bir şeylərdir. Çox yorulmuşuq da, hə? Bir dənə hərdən belə bir dənə baxın öz həyatımıza, həyatımıza ki, Allah üçün nə zaman yorulduq. O hərdən belə çəkiləsən bir cür şey, oturasan, bir dizləyib tutasan. Belə deyəsən Allah, bu sənin yolunda yoruldum, amma belə minnət kimi yox da, özü ilə danışasan. Allah üçün nə zaman yoruldum. Bu çox mühümdür. Allah üçün. Bir də mən bir şey başa düşmüşəm ki, o yorğunluğun içində olan ləzzəti heç yenə əvəz eləmək olmaz. Buna Allah şahid tuturum. Nəfsünlə mübarizədə yorulsun, Allah o zaman səndən razı qala. Bir cavan mübarizə eləyə, axırı Allah, yoruldum axı. Doğrudan da, bir günahla mübarizə edə. Allah yoruldum hemen bundan. Doğrudan yoruldu. O an Allah diyər səndən razı qaldım. Allahümme ileyki əşku nəfsən bissui əmmarə. Sənə şikayət edirəm. Nəfs əmmarə, yəni özümdən. Duaya baxır. Və iləl xatiəti mübadərə. Günaha qaçan canımdan sənə şikayət edirəm. Günah görəndə qaçıram. Elə bil, əlimdən alarlar birdən onu. Düşmüşəm tələsə. Tez eniyim o günahı. Şikayət edirəm sənə bu candan. Zamanın duasıdır ya. Limasikəm mu'la'a. Şikayət edirəm səndən. Günah eləyəndən sonra onu yozan candan. Yozan nəfsdən, aldadan nəfsdən. Hələ yozuram. Yox, niyyətim bu olmayıb. Yox, mən o mənada eləməmişdim. Yox, şikayət edirəm sənə bu candan. Bağışda mən. Lissəxətikə mütəarridə. Qəzəb və qaçan candan sənə şikayət edirəm. Kəsirətul iləl, təvilətul əməl. Arzuları çox olan candan sənə şikayət edirəm. İn məssəhə şərru təczi'u, in məssəxəl xeyru lətəmnə. Xeyir üst tutanda özümə mənimsəmək istəyirəm. Biraz çətinliyi gələn kimi, hey, səsimi aləmişdir. Biraz çətinliyə düşmüsən, niyə gizlətmirsən? Niyə dərdi bu hamı bilsin ki? Bəzi vaxtlar Allah deyir, gizlət, şəfası gizlətməyindədir. Hamı bildi biraz da dərd gələn kimi sənə. Demirəm həmişə, bəzi məqamlarda məyyalətən ilə ləibi və ləhvə sənə şikayət edirəm öz canımdan, o candan ki, başı qarışı belə kəf ləzzətə. Hələ, hey, dünya axtarır. Məmluvvətən bil qəfləti və səhvə şikayət edirəm sənə özümdən, ya Rəbbəl aləmin. Qəflətimdən, unutqanlığımdan. Tuzəffifuni bit tövbə. İlahi və Rəb, şikayət edirəm sənə. O canımdan ki, tövbəni bugün sabah deyənə qədər deyə gəldi, bugünə çatdırdı. O yorulasan da, xidmətdə yorulasan, mübarizədə nəfsində yorulasan, çalışasan, zəhmət çəkəsən, yorulasan, Allah Musa'ya dedi, Musa, razılığım oradadır. Razılığım oradadır. Səfərə çıxmırsan, özü sal əziyyətə qoy, dostun rahat olsun. Orada yorulasan, Allahın rızayəti oradadır. Hələ qaç rahatlığa, o birisi nə olur olsun. Belə yox. Əziyyətə sal özü qoy, rahat olsunlar.
Hədisdə oxumuşam, ailəsinin təmin eləmək üçün, rahatlığını təmin eləmək üçün özünü əzizdə salan kişi. Allah kimsə nə qədər əzizdir, nə qədər dəyərlidir. Belə insan nəfsi ilə mübarizə apara-apara özündən narazı qala, narahat ola, yorula, o anda Allah neynər, razı qala.